Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakının Xətai rayonunda Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli hospitalının açılışında iştirak ediblər. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, tapşırığınıza əsasən Fövqəladə Hallar Nazirliyi tərəfindən Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin COVID-19 xəstələri üçün hazırlanmış modul tipli xəstəxanası təqdimata hazırdır. Mərzə etdi General Polkovnik Heydarov. Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalı 10 korpusdan ibarətdir və burada 800 xəstəni qəbul etmək üçün hər cür imkan var. Modul tipli hospitalda yaradılan şərait, müalicə işi ilə yanaşı, laborator müayinələri də qısa müddətə və keyfiyyətlə aparmağa imkan verir. Belə modul tipli xəstəxanaların istifadəyə verilməsi, koronavirusa yoluxanların lazımı tibbi xidmətlərlə əhatə olunması üçün vahid idarəetmə və tibbi əlaqələndirmənin təmin edilməsində böyük rol oynayır. Azərbaycan dövlətinin koronavirus pandemiyasının yayıldığı ilk günlərdən onunla mübarizə istiqamətində atdığı çox mühüm addımlar sırasında modul tipli xəstəxanaların yaradılması böyük əhəmiyyət daşıyır. Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına əsasən ölkə ərazisində ümumilikdə 10 modul tipli xəstəxana kompleksinin quraşdırılmasına başlanılıb ki, onlardan da bir neçəsinin artıq açılışı olub. Ümumilikdə yaradılacaq modul tipli xəstəxana kompleksləri ölkənin səhiyyə sisteminə əlavə 2000 çarpaylıq ehtiyat yaradır. Tibb ocağında yaradılan şəraitlə tanışlıqdan sonra dövlət başçısı bir neçə telekanala müsahibə verib.